Arkadaşlar kanalıma hoş geldiniz. Bugün sizlere lesson 1 unit 9'ını seçeceğiz. Dersin adı fruit and vegetable. Fruit meyve demedir. Vegetable ise tərəvəz deməkdir. Peach, apples. Adı buna apple deyirlər. Bu çoxluqda deyə mən apples dedim. Peyə, cherry, carrot, tomato, potatoes, onions. She likes apple. He likes cherry. He likes watermelon. Monkey likes banana. Rabbit likes carrot. Uşaqlar bunu asanlıqla çeşdik və o biri səhifəyə keçirik. Üzr istəyirəm, biraz səhifə dəyişikliyi oldu. This is an oval plum. This is an oval pear. This is a circle watermelon. This is a circle orange. This is a circle apple. Uşaqlar, mən burada başda dedim ki, bu o oval cavalıdır, bu oval armuddur, bu dairə qarpızdır, bu dairə portağaldır, bu dairə almadır. Dostlar, indi alta keçirik. Uşaqlar, burada səbətdəkiləri meyvə və tərəvəzə ayıracaq. İndi deyirəm. Apple is a fruit, pear is a fruit, banana is a fruit, peach is a fruit, tomato is a vegetable, strawberry is a fruit, potato is a vegetable. Watermelon is a fruit. Peach is a fruit. Cherry is a fruit. Dostlar, kanalıma abunə olmayı və like atmayı unutmayın dostlar. Sağ olun dostlar.